Videoya keçməzdən əvvəl kanala abunə olmağı unutmayın. Paşinyanın gizləndiyi yer məlum oldu. Ermənistandakı etirazlar fonunda Qarabağda müharibəyə son qoyulması ilə bağlı müqavilə imzalayan Ermənistanın baş naziri Nikol Paşinyanın axtarışları başa çatdı. İrəvanın Raparak qəzeti yazır ki, o Ermənistan Müdafiə Nazirliyinin bunkerində etirazlardan gizlənib. Nəşir qeyd edir ki, xalq baş nazir postunu tutan şəxsin Öz sözlərlə desək, Ermənistan Nazirlər Kabinetinin rəhbəri vəzifəsini tamamilə yerinə yetirməyə davam edən şəxsin harada olduğunu bilmək hüququnda maliçdir. Eyni zamanda Paşinyanın ən azı istifasını istəyən qəzəbli izdihamın əlinə verilməli olduğunu vurğulayır.